Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Prezidenti İlham Əliyev mayın 15-də Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana telefonla zəng edib. Biqaz xəbər verir ki, bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Dövlətimizin başçısı Türkiyədə keçirilən Prezident və Parlament seçkilərində səs çoxluğu qazanması münasibətilə Prezident Erdoğanı və Cumhur İttifaqını təbrik edib. Prezident İlham Əliyev qeyd edib ki, Rəcəb Tayyip Erdoğanın rəhbərliyi altında Türkiyə Respublikası böyük inkişaf yolu keçib və bunun təzahürü olaraq qardaş Türk xalqı öz liderinə bu seçkilərdə də etimad göstərib. Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan göstərilən diqqətə və təbrikə görə dövlətimizin başçısına minnətdarlığını bildirib. Telefon söhbəti zamanı dövlət başçıları iki ölkə arasında dostluq və qardaşlıq münasibətlərinin daimi və sarsılmaz olduğunu bir daha qeyd ediblər.